The total duration of this is about 1 hour. Bir saat yarıma kadar. Maksimum. Biz artık canlı yayımdayıq. Okay. Əziz və hörmətli yeni çağırışlar. Bir gün qürur, təcrübə, məntiq və ürək söhbət edirdilər. Qürur deyir, mümkün deyil. Təcrübə davam edir, risklidir. Məntiq mənasızdır deyir. Ürək isə deyir, yenə də sınamağa dəyər. Yeni çağırışların bugünkü qonağı professor Anant Aqarval isə belə deyir, imkansızı hədəfləyin. edX'nin yaradıcısı və CEO'su, dünyanın bir nömrəli ali təhsil müəssisəsi MIT'nin professoru cənab Aqarval fəaliyyəti, saysız hesabsız qlobal mükafatları, Ginnesin Rekordlar Kitabına düşməsi, Forbes'in 15 ən yenilikçi şəxs siyasında yer alması ilə imkansızın mümkün olduğunu dəfələrlə isbat edib. Öz fəaliyyəti ilə olduğu yeri, dünyanı daha da yaxşıya doğru dəyişdirməyə çalışan hər kəsə salam olsun. Məlumat üçün bildirək ki, cənab Aqarvalın yaradıcısı olduğu edX, Harvard və MIT tərəfindən qurulub. Və bugünə qədər 35 milyon edX'ə 35 milyon istifadəçi qoşulub. Dəvətimizi qəbul etdiyi üçün cənab Aqarvala xüsusi təşəkkür edirik. Eləcə də yeni çağırışları dəstəkləyən Təhsil Nazirinin rəhbərliyinə, komandamıza, əməyi keçən hər kəsə xüsusi təşəkkürlər. Bir daha təşəkkürlər cənab Aqarval dəvətimizi qəbul etdiyiniz üçün. Xoş gəlmişsiniz. Thank you very much for having me. I am so excited to speak to Azerbaijanis and really excited to be with you all today. Mən təşəkkür edirəm. Mənə də həqiqətən sizin proqramda iştirak etmək, Azərbaycanlılarla ünsiyyət qurmaq mənim üçün çox sevindiricidir. Çox sağ olun cənab Aqarval. İcazənizlə söhbətimizə başlayaq. Daha doğrusu suallara keçək. Thank you, Professor Aqarval. Allow me to switch to the questions, if I may. Thank you. Cənab Aqarval, mən oxumuşam ki, siz 11 yaşınızda əminizin sizə aldığı elektrik mühərrikini uğurlarınızın başlanğıcı hesab edirsiniz. Hətta 13 yaşında bir quşçuluq fabriki açmağa qərar verərək yumurta toplayıb satmaq üçün günə səhər 4-dən başlamışsınız. Maraqlıdır, bu gələcək uğurlarınıza necə təsir edir? Professor Aqarval, I've read that you consider the electric motor that your uncle actually bought you at the age of 11, right? You consider this as the beginning of your success. Even at the age of 13, having decided to open a poultry factory, you used to start the day from 4 in the morning to collect and sell eggs. So how did this affect your future success? I still remember the day when I was in sixth, I think it was in my 6th grade, when my uncle gave me an electric motor and I had no idea what it was. And so I began to, and in those days, you did not have the internet. You could not go and Google what something was. And so I tried to figure out how the motor worked, and I tried all kinds of things. I did not have anybody to ask. And so I would try all kinds of things, wind wire, and everything completely failed. And so the lesson I learned from that was failures
are the stepping stones to success. And then when I was 13, I started a little poultry farm in my house. I had about 40 chickens. And it turns out that if you don't wake up at 4 o'clock in the morning, the eggs get all dirty as the chickens walk around on the eggs. So you have to wake up at 4 a.m. before the chickens are awake and pick up all the eggs. What I learned from that experience was the number one lesson I've learned in all my life, which is hard work. Hard work is so important. So many people think that, I'm not smart enough, or I don't have the money, or I don't have the connections. But at the end of the day, it's all about wanting something very badly. You need to want something very badly, and you must work really, really hard to get it. And what I found is that whether you know something or not, if you work hard and then you desire something, you will get it. And to me, that has been the single most important motto of my life, which is aspire to great things and then work really, really hard to get it. Bilirsinizmi, mənim hələ də yadımdadır. Deyəsən 6-cı sinifdəydim. Dayım mənə elektrik mühərrik almışdı. O dövrdə nə internet, nə Google var idi. Yəni Google'a yazıb axtarışa verə də bilməzdin ki, bu motorla, bu mühərriklə nə edəsən. Baş çıxara bilmirdim. Əmmalı idi mənim üçün, çox məmmalı idi. Qurtdaladım, orasına baxdım, burasına baxdım, məftillərini çıxartdım. Yəni əməlli başda onu safçürü etdim. Amma bir şey başa düşdüm ki, hər şeyin təməlində, əvvəlində uğursuzluq dayanır. Yəni cəhd etdim, alınmadı. Bu alınmadı deyilən, bu uğursuzluq bir çox uğurların təməlidir, başlanğıcıdır. Sonra 13 yaşımda, sizin də qeyd etdiyiniz kimi, bir quşçuluq fabrikası ideyası gəldi ağlıma. 40 dənə ardasa toyuq fərə var idi məndə. Və səhər saat 4-də dururdum ki, bu fərələrin, toyuqların yatdığı və çıxartdığı yumurtaları yığım. Çünki əgər səhər 4-də durmasaydım, bütün bu yumurtalar çirklənəcəkdi, zay olacaqdı. Çünki toyuqlar dururdu, yumurtaların üstündən qaçmağa başlayırdı, sındırırdı onları, yəni zay edirdilər. Odur ki, səhər saat onlardan tez, yəni bu toyuqlardan əvvəl səhər saat 4-də durmalı olurdum. Bu da ikinci dərs oldu mənim üçün. İkinci dərsdə zəhmətlə çalışmaq. Yəni, mən bacarmaram, mənlik deyil, mən ağıllı deyiləm, fərasətli deyiləm, tanışım yoxdur. Bunlar keçməz. Yəni, bunlar səbəb deyil. İstəmək səbəbdir. Həqiqətən, ürəkdən nəyəsə can atmaq, bax, budur əsas şərt. Əgər siz nəyəsə ürəkdən istəyirsinizsə, bunu özünüzə bir şərt etmişsinizsə və çalışırsınızsa, zəhmət, bir daha təkrar edirəm, zəhmət və yenə də zəhmət, istədiyinizə nail olacaqsınız. Yəni, mən həyatım boyunca özüm üçün həyatımın bir modulunu deyim mi sizə, bir formulumu deyim. Yəni, onu özüm üçün bir qayda eləyib müəyyən etmişəm ki, zəhmət başlıca şərtdir. Çox sağ olun, cənab Aqarval, belə maraqlı çağırış üçün. Və mən bu yerdə izləyicilərimizdən xahiş edirəm, əgər bu söhbəti dəstəkləyirsinizsə, daha çox həmkarınıza çatması üçün söhbəti, müzakirəni paylaşmağa xahiş edirəm. Cənab Aqarval, başlanğıc demişkən, maraqlıdır ki, sizin ad və soyadınızın ilk hərfi də əlifbanın ilk hərfidir. Yəni, əslində, A hərfi də bir başlanğıcdır. Və bir maraqlı məqam odur ki, yumurtanın özü də bir başlanğıcdır. Bəs siz təhsildə dəyişiklik etməyə necə başladınız? Ümumiyyətlə, Hindistandan Harvarda və MIT-yə doğru başlayan yol barədə nə deyə bilərsiniz? Belə nəhəng universitetlərin diqqətini necə çəkdiniz? Professor Aqarval, thank you for the insightful responses, actually. Very interesting responses, and I highly encourage the followers to share the information about this program, information about valuable guests with such insightful responses. Speaking of the beginning, Professor, it is interesting that the first letter of your name and surname is also the first letters of the alphabet. In fact, both the letter A and also the egg, they both are the signs of the beginning of the life. They are the beginning of the alphabet, if you like. So how did you start making changes in education? In general, what can you say about that road, like paving that all the way
from India to Harvard and to MIT. How did you get their attention after all? My goodness, it's a great question. Now, I do want to point out that the first name of your country, Azerbaijan, is also A. So, so we have a lot in common. For me, I did my undergraduate degree in electrical and electronics at IIT in Madras. And to me, the importance of education and the foundations of what I have been aspiring for all my life was set in my first year at the IIT in Madras. I remember I came from a small town in Mangalore on the Arabian Sea coast, where these days there are some amazing hurricanes happening. And I went to high school there, and I wasn't very prepared for this amazing college, IIT. So we had a class of 300 students, and in the first physics exam, 2 students failed that exam. The very first exam that I took in IIT Madras, 2 students failed. They completely failed the exam. I was one of them. And so to me, I thought my life was over. I failed in my first exam in college. But then I said, I need to work harder, and I gradually picked up and I worked harder, and I managed to succeed in college in IIT. But what it said to me was that opportunity is not provided equally to students everywhere in the world. Students who had come to IIT from big cities like Bangalore and Bombay and Delhi and so on were much better prepared for college than I was. I'd come from a small town, and I'm sure the same is true in Azerbaijan. If you happen to be living in a big city or where you have good resources, you are luckier. So to me, this dream of making education accessible to everybody in the world, as we do with edX.org, is so important. Today at edX.org, we have over 35 million, in fact, 38 million students learning on a platform from every single country in the world. So after I finished IIT Madras, I went and got my PhD at Stanford University. And there I studied computer science and how to build computer chips and computers, got my PhD. I applied to MIT, and I became a professor at MIT in 1987. And since then, I've been teaching at MIT for 33 years. About 10 years ago, we began to think about how we can apply technology to education. And this dream began to be created at MIT, where we said, how do we apply technology to education and make education available not just to the students in Cambridge on our campus, which may be about 5,000 students, but how do we make education available to billions of students all over the world? And that's how the concept of edX was born. Harvard and MIT teamed up, and we launched edX, where we used technologies like cloud computing, social networking, like the Facebook style social networking, video distribution at scale, like the concepts in YouTube, mobile computing, cloud computing. We brought these technologies together and launched edX.org we announced it in December of 2011. And today we have 38 million learners on the platform. And huge kudos, huge credit to MIT and Harvard for supporting edX all these years, and for the leadership of these organizations for thinking about how we might make the campus experience available to millions of students all over the world. And the key was, how do we take the innovations in technology and apply it to education and make it available to everybody? Education is a human right. Everybody should have access to it like the air we breathe. And that was the fundamental motivation behind why we started edX. Elə sualınız çox gözəl sualdır. Yəni aman Allah, yəni bu nə sual dedim. Və suallı cavabı belə başlayım. Elə Azərbaycan ölkənin adının da ilk hərfi, əlifbanın ilk hərfidir, A hərfi. Odur ki, bizim oxşar cəhətlərimiz çoxdur. Mən bilirsiniz, Hindistanın bu Ərəb körfəzi sahilində doğulmuşam, Bangalorda. Ki, indi hal-hazırda bu Ərəb dənizi körfəzi deyilən yer, Ərəb dənizi sahili deyilən yer qasırğalar məkanı olubdur. Bir çox indi maraqlı qasırğalar orada baş verir. Yəni orada böyüyüb başa çatmışam.
və yadımdadır bu elektronika üzrə, yəni axırıncı kurs tələbəsi idim. Elektronika ixtisası üzrə Mədras şəhərində təhsil alırdım. Və sonra 300 tələbənin qatıldığı bir fizika imtahanı var idi. O 300 tələbədən cəmi 2 tələbə mənfi nəticə əldə etdi. O 2 tələbədən biri də mən idim. Yəni təsəvvürün 300 tələbədən ikisi uğursuz oldu. İkisindən biri mən idim. Yəni bu uğursuzluğun nə olduğunu və onun hansı təkan verə biləcəyini özüm çox yaxşı bilirəm. Bangalore, Bombay, Delhi, yəni böyük şəhərlərdə yaşamış və o şəhərlərdən gəlib universitetlərə məzun olmağa, təhsil almağa, sonra məzun olmağa çalışanların təbii ki, digər əyalətdə olan, digər şəhərlərdə imkanları məhdud olan uşaqlardan, gənclərdən fərqləri var. Onların imkanları daha çoxdur. Yəni mən zənn edirəm ki, Azərbaycanda da belədir. Paytaxt şəhər və böyük şəhərlərdə təhsil alanlar və digərləri. Təbii ki, burada o imtiyaz baxımından, imkan baxımından fərqlər var. Yəni böyük şəhərdə yaşayanlar daha imtiyazlıdırlar, daha bəxtləri gətirib. Odur ki, mən düşünürdüm ki, necə edək ki, təhsil hamı üçün əlçatan olsun, müəssər olsun, çatımlı olsun. Və madrasda oxuyandan sonra, oranlı məzun olandan sonra mən Harvardda kompüter elmləri istiqamətində ixtisaslaşmaq üçün oxumağa getdim və sonra orada artıq dərs deməyə başladım. 97-ci ildə isə Massaçusets Texnologiya İnstitutununda, qısa olaraq ona MIT deyirlər. MIT-də 97-ci ildə professor və mühazirəçi oldum. Yəni, mühazirə deməyə başladım. Və o zamandan artıq bu fikir məndə getdikcə artırdı ki, necə edək ki, təhsil hamı üçün çatımlı olsun. Çünki istər Harvard olsun, istər MIT olsun, bunların imkanları geniş idi. Mən istəyirdim ki, bu təhsil imkanlarından hamı yararlansın. Və biz elə oldu ki, 2011-ci ilin dekabrında həmin bu edX öyrənmə platformasını işə saldıq. Bu platforma həm Harvard, həmçinin də MIT tərəfindən birlikdə işlənib hazırlanmış, qurulmuş bir platformadır. Mən çox sevinirəm və onların əməyini də xüsusilə qeyd etmək istəyirəm. Çünki bu öyrənmə platforması, siz 35 dediniz, indi hal-hazırda bu platformadan istifadə edib öyrənənlərin sayı 38 milyondur. 38 milyon insana dünyanın müxtəlif yerlərindən bizim o kampus, yəni o universitetin kampusu sanki gəlmədən o kampusda olurlar, mühazirələri dinləyirlər, dərsləri dinləyirlər, faydalanırlar, o imkanı yaratdı. Yəni burada həm cloud computing, yəni o bulut kompüter texnologiyaları, həm sosial şəbəkə, həm videoların paylaşımı kimi, yəni müxtəlif texnologiyalar özündə birləşdirən və ehtiva edən yanaşmadan istifadə olunur. Və bir şey də sonunda qeyd etmək istəyirəm bu sualla bağlı. Təhsil insan hüquqlarının ən təməl insan hüquqlarından biridir. Yəni bunu başa düşmək lazımdır. Odur ki, təhsili hamı üçün çatımlı etmək lazımdır, keyfiyyətli təhsili. Cənab Aqarval, edX'in təqdimat yazısında qeyd olunur ki, hər bir şəxsin dəyişiklik yaratmaq potensialı var. Sizcə təhsilin dəyişiklik yaratmaq gücündən hər kəsə payın düşməsi, hər kəsin daha yaxşıya doğru dəyişiklik elçisinə çevrilməsi üçün təhsil prosesi necə dizayn olunmalıdır? Sizcə təhsil prosesində hansı redaktörlərə ehtiyacı var? Professor Aqarval, thank you for the response. As noted in the edX introductory note, each person has the potential to make a change. So how do you think the process of education should be designed in order to ensure that everyone has this share in education, including the power of making changes and becoming the ambassadors of change for the better? So what kind of editing actions, what kind of editing interventions are needed in the educational process? Education, as I said before, education is a human right. And so the first thing is that everybody should have access to education like the air we breathe. Far too many people around the world don't have access to a good quality education. You have to have money, or you have to have the ability to go to a campus
for 4 years or 5 years. You have to get admission. In many countries, the quality of education is not very good unless you get into the top university. So access to education is very uneven. So my dream, my belief is that with technology, we can make education accessible to everybody. If you're a professor at Harvard or Stanford, you should be able to teach, and everybody around the world should be able to take the course. For example, last year during the pandemic, we launched a course on edX on how to use ventilators. And ventilators are a big tool in the fight against the coronavirus and COVID-19. We launched this course from Harvard, and we had over 350,000 students from every country, all over the world, come and take this course. So very quickly with technology, we can provide access to high quality content and skills to people everywhere. So that's the first thing. I think the second thing that's really important is that people need to be able to not just get the content, but also apply the content. And they need to be able to solve problems and provide answers. And so that's the second part, which is they need to be able to interact and not just get the knowledge, but they need to apply the knowledge. And the pedagogy of the edX platform is called active learning. It combines these two modalities, which is it interleaves knowledge transfer through videos, and immediately following that are questions that you have to answer. So it interleaves knowledge transfer and interactivity. And the interactivity can be solving problems, it can be answering questions, it can be go to the discussion forum and discuss with other students, it can be lab exercises using virtual labs. All of these things enable interactivity. So those two things are extremely important. And this model of active learning forms the basis of the edX platform. Mən bir də əvvəl dediyim fikri təkrarlamaq istəyirəm. Təhsil insan hüquqlarından biridir. Başlıca insan hüquqlarından biridir. Və hər kəsin, necə ki biz hava ilə nəfəs alırıq, eyniliklə də təhsildən istifadə etmə və keyfiyyətli təhsildən yararlanmaq hüququmuz, imkanımız olmalıdır. Reallıqda, gerçəkdə bu belə deyil. Yəni, təhsilə olan, təhsil əldə etmək imkanları qeyri-bərabərdir. Heç də hamının eyni keyfiyyətli təhsildən yararlanmaq imkanı yoxdur. Bəzi hallarda buna pul lazımdır. Bəzi hallarda siz o universitet kampusuna gedə bilməlisiniz. Yəni imkanınız olmalıdır ki, o kampusda gedib qalasınız, təhsil alasınız 4 və yaxud da ki 5 il ərzində. Mənim arzum, mənim xülyam odur ki, texnologiya vasitəsilə istər Stanford, istər Harvard, istər MIT, istər digər universitetlərin müəllim heyəti, professorlar, mühazirəçilər insanlara, tələbələrə, öyrənənlərə mühazirə oxuya bilsinlər texnologiya vasitəsilə. Yəni bu imkanlar daha da genişlənsin. Keçən il yadımdadır, bu pandemiya ilə bağlı olaraq, elə yadıma düşmüşkən, söz gəlmişkən onu da deyim. Biz Harvard Universitetində pandemiyaya qarşı, koronavirusa qarşı yaxşı vasitələrdən, ən güclü vasitələrdən biri olan ventilator. Ventilatorların istehsalı, yəni ventilatoru necə düzəltmək olar, ondan necə istifadə etmək olar haqqında bir kurs keçmişdik. 350 mindən çox, təsəvvürün 350 mindən çox öyrənən bu kursa qoşuldu, onu seyr etdi. Yəni bu bacarıqlara yiyələndi. İndi bir şey də deyim. Bizim bu edX platformasının, öyrənmə platformasının başqa bir yaxşı cəhəti nədir? Tək kontenti çatımlı etməklə iş bitmir. Yəni, öyrənənlər üçün deyək ki, siz imkan yaratdınız ki, bu kontenti alsınlar. Bu məzmunu, məlumatı, datanı, informasiyanı alsınlar. Amma bu məlumatları, bu biliyi, bu savadı tətbiq etmək də çox vacibdir. Ona görə bizim platformada tətbiq imkanı da var. Nədən ibarətdir? Tətbiq imkanının əsas pedaqoji komponenti active learningdir. Yəni, fəal öyrənmədir. Active learningin, fəal öyrənmənin içində bir, knowledge transferdir, biliyin ötürülməsidir. 2, interaktivlikdir. İnteraktivliyi biz necə təmin edirik? Bunun üçün, deyək ki, siz daxil olduğunuz platformada dərsləri, mühazirələri dinlədiniz.
O biliyi əldə etdiniz. Dərhal siz biliyinizi yoxluyursunuz. Praktikada onu tətbiq edirsiniz. İnteraktiv şəkildə. Sizə tapşırıqlar verilir, sizə problemi həll etmək tələb olunur sizdən. Siz suallara cavab verirsiniz. Sonra laboratoriya çalışmaları var. Ora qatıla bilərsiniz. Və yaxud da ki, foruma daxil olub öyrəndiyiniz mövzunu müzakirə edə bilərsiniz. Cənab Aqarval, çox maraqlı bir məsələyə toxundunuz. Əslində, elə təhsil prosesində, yəni lazımi redaktorlardan biri də bəlkə elə bu tətbiqliyin özüdür, yəni tətbiqlik məsələsini daha çox önə çəkməliyik, elə deyilmi? Nə düşünürsünüz bu barədə? Professor Aqarval, you touched very essential, very instrumental point, the application, the interactive application of the knowledge. Do you think that we need to bring application to the forefront of the education process? I think so, because if you just sit in front of a TV and just watch a movie, there's no interaction. And cognitive science has shown that you remember things. You're able to do more with what you hear if you apply it immediately. Cognitive science has shown that when you apply something, that's when you really learn and it sticks in your mind. And so application is very important. During COVID-19, for example, in many universities and colleges, people switched to providing education through Zoom or other tools, where the students just sit in front of a camera or a video screen and just watch something going on. That is not very good learning. You have to apply what you learn. And that form of learning where you immediately apply what you learn is called active learning. And learning science has proved that is a much better way of learning, which is why in the edX platform, we make sure that the learning model is active learning, where even when you're learning from a computer, you can apply your knowledge, you can answer questions online, and the computer grades the questions and gives you instant feedback. That instant feedback is also very important because it engages you. It's like playing a game. Now imagine if you were playing a video game on basketball and you shoot the basket, but as the ball goes up, the game pauses and says, okay, I will give you the answer of whether your ball went into the hoop or not 1 week later. The video game would not be exciting anymore. So you have to engage the student. The way you engage the student is when they answer a question, you have to immediately tell them whether they got it right or wrong. And with computers, we can do that. We can very quickly tell a student, oh, you got it right, or you got it wrong, or here's a hint. But when you're on campus, when you submit the homework, sometimes it may take a week or sometimes never to get your answers back. So with computers, we can provide instant feedback that can actually be much better than the kind of learning that you may have on campus. So I'm a really big believer in application and quick feedback as fundamental aspects of learning. Mən deyərdim ki, bəli, yəni sualınıza qısa cavab olaraq qeyd edim ki, bir mənalı olaraq praktikanı, təcrübəni ön plana çəkmək lazımdır. Yəni sanki oturub televizora baxırsınız, amma film seyr edirsiniz, amma heç bir qarşılıqlı əlaqə, qarşılıqlı rabitə yoxdur. Elmdə xüsusilə bu kognitiv elm sahəsində aparılan tədqiqatlar onu göstərir ki, insanlar nəyisə öyrənib dərhal onu tətbiq etdikləri zaman, yəni praktikada öyrəndiklərini tətbiq etdikləri zaman daha yaxşı yadda saxlayırlar və daha yaxşı başa düşürlər, nəinki statik şəkildə, durğun şəkildə onu seyr edərkən. Elə COVID-19 pandemiyası başlayandan dərslərin əksəriyyəti distant təhsilə çevrildi. Yəni Zoom üzərindən və digər platformalar üzərindən. Yəni tələbələr, öyrənənlər sadəcə oturub kameranın, videonun qabağında dərsi, mühazirəni seyr edirlər və bununla da iş bitir. Bu yaxşı hal deyil. Bizim edX platformasında başlıca bizim aparıcı fikir, məfkurə, əsas fəlsəfəmiz odur ki, active learning, yəni fəal öyrənmə təmin edir bizim platforma. Bu nə deməkdir? Bu deməkdir ki, siz müntəzəm və mütəmadi olaraq platformada oxuduğunuz, öyrəndiyiniz zaman daim tətbiq edirsiniz öyrəndiklərinizi. Yəni edX platformasında sistem elə qurulubdur ki, kompüterlər və texnologiya sizə dərhal
əks rabitə və rəylər bildirir, şərhlər bildirir. Yəni bu əks rabitə də mütəmadi olaraq prosesdə mütləq var. Düşünün bir video oyunu, deyək ki, basketbol video oyununu. Sanki siz topu atırsınız, top da səbətə daxil olmadan öncə, sonra video oyun sizə deyir ki, mən sənə birazdan deyərəm, top tora daxil olacaq, səbətə daxil olacaq, yoxsa yox. Amma siz oynayırsınız ki, yəni dərhal o rabitəni görəsiniz də, topu atmışam, görüm ki, daxil olur, yoxsa yox. Yoxsa mən oturub gözləyim ki, oyun mənə deyəcək ki, salam verək, nə var, nə yox, sonra mən sənə deyərəm, daxil olub, yoxsa yox. Yəni bizdə də o, bilirsinizmi, o dərhal rabitə təmin olunubdur. Yəni, kompüter vasitəsilə siz məsafədə təhsil alarkən bizim platforma ilə bilirsiniz ki, səhviniz nə olub, o sizə deyir, harada yanlışlıq var, nəyi qaçırmısınız, harada və nəyin üzərində işləməlisiniz. Yəni, bu da dərhal təmin olunubdur. Odur ki, platformamızın üstünlüyü həmçinin bax budur. Yəni, əldə etdiyiniz biliyi praktiki cəhətdən tətbiq etmək və dərhal həmin bu əks rabitə, rəy və mülahizələri alırsınız. Bu da çox vacibdir. Çox təşəkkür cənab Aqarval. Elə dünyanı yaxşıya doğru dəyişmək demişkən, edX-də bu cümlə də xüsusi önə sürülür. Yorulmaz öyrənənlər dünyanı dəyişdirir. Yəni, əslində bununla davamlı öyrənməyə diqqət çəkilir. Davamlı öyrənməni, başqa ifadə ilə öyrənməyi, öyrətməyi müəllimlər təhsil alanlara necə aşlaya bilərlər? Bu prosesin inkişafı üçün sizcə hansı dəyişikliklərin olması zəruridir? Thank you, Professor. Speaking of changing the world for better, in edX, this sentence is given a prominence. So this is a kind of the main idea with emphasis on it. Restless learners change the world. By that, the attention is drawn to continuous learning. So to put it differently, how can teachers impart a continuous learning practice to learners? What changes are necessary for the development of this process? You know, in the past, learning was considered something you do before the age of 22 or 23. You go to college for 4 years, you learn, and then you go get a job. And the view was you then just start working for the rest of your life. But today, everything is changing very rapidly. New technologies, computation, data science, machine learning are all changing the way we work. And so you have to keep pace of these new technologies. In the past, we had marketing. Today, we have marketing analytics. And so jobs and skills are changing very rapidly for the future of work. And so we have to be continuously upskilling and reskilling for this future of work. Otherwise, we are going to be completely left behind. So it is important to inculcate this mindset of continuous lifelong learning in all of our minds. And I think this should start in the early days where people should be, it's not just teachers, but we should realize it ourselves. Teachers can help us, our parents can help us, our communities can help us, employers can help us, the government can help. To me, this is a societal view. Our society needs to think that continuous lifelong learning is a part of our culture, where we have to keep learning all the time throughout life. And in schools, teachers can help students understand not just learning something, but also how to learn. We need to be emphasizing in schools how to learn. Teachers should be helping students and children understand that throughout life, you need to be able to learn, and learn not just in person, face to face, but also learning online. And in fact, we have a short course on edX on how to learn online. You can go to edX.org and you can take that course. It teaches you how to learn online. There are some key techniques that you have to apply when you learn online. And for continuous lifelong learning, I believe that online learning is very important, because imagine if you're 30, 33, 34, 35, and you're living in a house, you have a family. How are you going to go back to college on campus for 2 or 3 or 4 years to learn? You cannot do that. And so you have to learn where you are. And so learning online will become a very important skill for continuous lifelong learning. And so getting started early on using online learning along with in-person learning becomes very, very important. Əvvəl belə idi Cəfər bəy. Hardasa 22-23 yaşına kimi biz təhsil alırdıq.
22-23 yaşından sonra da işləməyə başlayırdıq və həyatımızın sonuna qədər bu şəkildə davam edirdik, işləməyə davam edirdik. İndi zamanə dəyişib. İndi artıq öyrənmə dediyimiz bu proses 22-23 yaşa qədər deyil, növbəti mərhələləri də özündə ihtiva edir. İş tələbləri də dəyişibdir. Əvvəl əgər marketinq var idisə, indi marketinq analitikası var. Yəni, bunu başa düşmək lazımdır ki, müntəzəm və mütəmadi olaraq ixtisas artırma və yeni ixtisasların, yeni biliyin əldə olunması təmin olunmasa, biz geridə qalacağıq. Yəni, bunu artıq təhsil ocaqlarında tələbələrə, öyrənənlərə başa salmaq lazımdır və yanaşma da belə olmalıdır ki, siz daim öyrənməlisiniz, daim inkişaf etməlisiniz, ixtisas artırmalısınız, yeni ixtisaslara yiyələnməlisiniz. Bu məsələdə həm müəllimlər, həm müəllim heyəti, həm valideynlər, həm dövlət, həm şirkətlər birləşməli və kömək etməlidirlər, işbirliyi olmalıdır. İndi gündəmdə olan məsələ həyat boyunca davamlı mütəmadi öyrənmə mədəniyyətidir. Budur günün çağırışı, günün tələbi. Və müəllimlər həmçinin bilirsiniz nəyə öyrətməlidirlər? Öyrənməyi öyrətməlidirlər. Tələbələrə necə öyrənmək lazımdır, onu öyrətməlidirlər. Öyrənmənin metodologiyasını, texnikasını, üsulunu və s. Digər bir vacib məsələ onlayn rejimdə öyrənmədir. Mən bunu da vurğulamaq istəyirəm. Əgər biz həyat boyu öyrənmək haqqında danışırıqsa, həyat boyu təhsil haqqında danışırıqsa, burada onlayn təhsil də çox vacibdir. edx.org-a daxil olun, bizim platformanın internet səhifəsinə və orada kurs var. Bu kurs sizə onlayn rejimdə öyrənməni başa salır, izah edir. Yəni, bu da bir növ təlimdir. Çünki onlayn öyrənmə də artıq vacib bir bacarıqdır ki, ona da yiyələnmək lazımdır. Yəni, təsəvvür edin, siz 33-34 yaşındasınız, ailəlisiniz və ailəli övladları olan 33-34 yaşlı bir adamın gedib kampusda təhsil alması çətin məsələdir, mürəkkəb məsələdir. Amma texnologiyalar, kompüterlər müasir zamanda bizə o imkanı verir ki, biz bu fəal şəkildə öyrənək, təhsilimizi davam etdirək və həyatımız boyunca belə təkmilləşək. Çox sağ olun, cənab Aqarval, bu maraqlı çağırışlarınız üçün. Və sizin çıxışlarınızın birində də belə bir məsələyə toxunmuşsunuz ki, əsas hədəfim və arzum çox modullu bir təhsil sistemi yaratmaqdır. Çox modullu təhsilə necə aydınlıq gətirmək olar? Bunu necə açıqlayardınız? Çox modullu təhsilə keçiş üçün təhsil müəssisələri nələr etməlidir? Thank you, Professor. In one of your speeches, you noted that your key goal and your ultimate wish is to create a multimodal education system. So how would you explain the multimodal education system? What should educational institutions do for the transition to a multiple module education? A multimodal education system is a system where you combine in-person learning alongside online learning, where you combine both online modality with the in-person modality. In the past, when we go to a high school or a college, learning was completely in-person. The teacher gave a lecture, you went to the lecture, and everything was in person. But in the future, I believe that learning will become more and more multimodal, even on a campus, while you're in high school or in college. And the COVID-19 pandemic has accelerated this trend. You know, last year, when the pandemic started around March, certainly in the spread around the world during that time, the whole world went from learning in person to learning online. And on edX, for example, we saw a 10-fold increase in the number of people who were coming to edX, 10 times more. And even on colleges and campuses, everybody began to learn online. And students and professors alike today have gotten comfortable with online learning, and they understand the benefits of online learning. Yet at the same time, in-person learning has many advantages.
So in the future, I believe that we will see a mix. It is called blended learning or multimodal learning, where there will be a mix of in-person learning and online learning that combines the best of both worlds. So even if you're on a campus, you will be doing both online learning and in-person learning. And I think the benefits of that are incredible, because you can use online learning for application and solving problems and getting instant feedback. But you can use your in-person time for collaboration and maybe for hands-on laboratories. So the future, the multimodal future, looks very exciting and will provide greater access and better quality of education. Çox modullu sistem, Cəfər bəy, bu özündə iki şey ehtiva edir. Həm fiziki olaraq öyrənməni, yəni əyani şəkildə öyrənməni, həmçinin də onlayn öyrənməni. Bu modulların birləşməsidir. Odur ki, çox modullu sistem, mənim məqalələrimdə də qeyd etdiyim bu sistem, iki modulu özündə birləşdirir. Əyani şəkildə fiziki öyrənməni və həmçinin də onlayn rejimdə öyrənməni. Əvvəl necə idi? Əvvəl dərslər məktəblərdə, təhsil ocaqlarında aparılanda hər şey fiziki şəkildə baş verirdi. Yəni onlayn olaraq elə bir şey yox idi. Amma pandemiya, keçən il martından başlayan və sonra davam edən pandemiya bizə artıq fiziki dərslərdən, mühazirələrdən onlayn formata keçməyi biz məcbur etdi. Yəni, mən xatırlayıram, elə pandemiya dövründə bir zaman edX-in istifadəçilərin sayı 10 dəfə artdı, birdən-birə 10 dəfə artdı. Hamı, yəni rəsmən hamı, tələbə heyəti, müəllim heyəti, mühazirəçilər hamısı onlayna keçdilər. Yəni, bunun müsbət tərəfi də var, əlbəttə ki. Online learningin, onlayn öyrənmənin rahatlıqları çoxdur. Qeyd etdiyim kimi, yəni kampusa gəlmək ehtiyacı yaranmır. Amma mən düşünürəm ki, bunu doğru etmək lazımdır. Yəni, tək onlaynla məhdudlaşmaq düzgün deyil. Mən burada blended learning, yəni qarışıq öyrənməni irəli sürürəm. Əslində, qarışıq öyrənmə ilə həmin bu çox modullu öyrənmə ilə eyni şeydir. Yəni, biz bir növ qarışdırırıq həm fiziki əyani öyrənməni, həmçinin də məsafədə və onlayn öyrənməni. Çünki onlayn öyrənmənin bundan öncə səsləndirdiyim üstünlükləri var. Yəni, o feedback dediyimiz o əks rabitə, qarşılıqlı əlaqə, həmçinin ünsiyyət və rəylərin bildirilməsi imkanlarıdır. Active learning dediyim o fəal öyrənmə imkanlarıdır ki, onlayn sizə o imkanı verir. Digər tərəfdən fiziki olaraq dərslərdə iştirak etməyiniz sizə nə verir? Sizə kollektiv iş verir, imkanı verir. Yəni, kollektivçilikdir, əməkdaşlıqdır, işbirliyidir, laboratoriyada, misal üçün, laborator işlərdir. Bu imkanlar da sizə əyani fiziki təhsil verir. Odur ki, ikisinin belə bir sintezi həqiqətən də çox modullu öyrənmə yanaşmasını ortaya qoymuş olur. Can I make a quick comment? Of course. While you were translating, I just realized I understand at least one word of Azerbaijan language. You use the word majbur, and I know that it means forced, because in Hindi, majbur also means forced. So I know that now Hindi, my own language from India, has one word, at least one word in common with the Azerbaijan language, majbur. Actually, Professor, there are so many words which are common in our languages. You will be amazed. So this is a topic of another program. Yes. Tərcüməni dinləyərkən mən sözlərə fikir verirdim. Tərcüməçinin səsləndirdiyi Azərbaycan sözlərinə və o sözlərdən biri, kəlmələrdən biri mənim diqqətimi cəlb etdi. O da məcbur sözüdür. Çünki mənim doğma ana dilimdə də elə məcbur düşünürəm ki, eyni mənanı verir. Yəni nəyisə məcburən etmək, nəyisə güclə etmək. Yəni məcbur kəlməsi mənim diqqətimi cəlb etdi. Mən də dedim ki, əslində dillərimiz arasında bir çox oxşar kəlmələr var. Bu da ayrıca bir proqramın mövzusudur. Çox maraqlıdır, çox sağ olun. Və növbəti ortaq bir tərəfi tapdıq əslində. Cənab Aqarval, professor Warren Bennis deyirdi ki, gələcəyin zavodlarında yalnız iki işçi olacaq, insan və it. İnsan orada yalnız itə yemək üçün lazım olacaq. İt isə insanın avadanlığa toxunmamasına nəzarət edəcək. Belə proqnozun fonunda təhsil müəssisələrinin gələcəyi barədə nə demək olar?
təhsil müəssisələrinin nə gözləyir? Ümumiyyətlə bu proqnozdan biz hansı nəticəni çıxarmalıyıq? That's nice to know, Professor. As we speak further, we find more and more in common features between our nations and the countries. And this is another kind of feature. That's very interesting. By the way, Professor, the Professor Warren Bennis, he said that in the factories of the future, in the plants of the future, there will be only two workers, a man and a dog. So the man will be there, and he will be needed to give the food to the dog, to feed the dog, and the dog will control a man, not touching the equipment. So what can we say about the future of education institutions, of the educational facilities against the background of such a forecast? What awaits educational institutions, and in general, what results do we draw from this forecast? You know, it's I love these metaphors, and you can put all kinds of beautiful thoughts into these metaphors. My view is that in education of the future, my view is that the man and dog are human beings and that they are working together. And similarly, my view of the future of education is that people all over the world with teachers and people are going to be working together for a common good. And to me, that is going to be very important for education, where we all collaborate, we work together. Everybody is different. A man is different from a dog. But all of us people are different. I was born in India. I'm now in America. You are from Azerbaijan. And we have words in common. A language is common. Our humanity is common. And so to me, this shows that we are part of one world. We may look different, we may speak different, but at the end of the day, education will bring us all together. Education is a human right. It will bring all of us together and create an amazing world. Can you imagine a world in education where everybody is educated, and education will reduce wars, it will reduce fights, it will increase economic prosperity, it will increase happiness. To me, education is such a human right. It's at the foundations of all of our futures. Mən ümumiyyətlə metaforaları çox xoşlayıram. Bəzən bir çox gözəl fikirləri qısa bir metaforada həqiqətən də çox mahircəsinə yerləşdirmək olur. Mənim baxışım belədir, Cəfər bəy. Mən düşünürəm ki, biz gələcəyi deyəndə bu misal üçün o Professor Bennis'in misalında insanla it idi. Mən həm insanı, həm o ikinci obyekti də insan görürəm. Yəni gələcəkdə o zavodlar deyirsiniz, deyək ki zavod və yaxud da ki təhsil müəssisəsi, orada 2 nəfər olacaqsa, ikisi də insan olacaqdır. Və o insanın biri müəllim olacaqdır. Və müəllimlərlə insanlar birləşəcəkdir. Müəllimlərlə insanlar ümumi bir bəşər məqsədi uğrunda birləşəcəklər, birlikdə işləyəcəklər. İnsanları maarifləndirmək üçün birlikdə işləyəcəklər. Hər kəs fərqlidir. Mən Hindistandan gəlib, indi Amerikalı olmuşam. Siz Azərbaycandasınız. Bizim fərqli cəhətlərimiz var, amma baxın, dilimiz oxşardır. Bir çox məqamlar var ki, oxşardır. Yəni, təhsil həmçində insanları birləşdirən, fərqli insanları birləşdirən bir alətdir. Çox əyəcəskar dünyadır, deyilmi? Təhsil dünyası. Təsəvvür edin belə bir dünyanı, həqiqətən də. Təhsilin bir hakim qüvvə olduğu dünya. İnsanların müəllimlərlə birləşdiyi dünya. Bu dünyada yalnız başlıca alət təhsildir. Və nəticədə nə? Nəticədə nə hasıl olur? Sülh, əminamanlıq, firavanlıq, daha az müharibə, daha çox işbirliyi, daha çox quruculuq və s. Yəni bu həqiqətən də çox gözəl bir gələcəkdir, təhsilli gələcək. Elə maraqlıdır ki, bir çox alimlər də təhsili təsirə bərabər edir. Yəni deyirlər ki, təhsil bərabərdir təsir. That's interesting and worthwhile to mention, Professor, that many scholars, they put the equation, and on the one part of the equation, there is education. On the other part is impact. So education is equal to impact. Yes.
Cənab Aqarval, sizin çox maraqlı çağırışlarınızdan biri də müxtəlif universitetlərdən dərs almaqla bakalavr dərəcəsinə sahib olmağın mümkünlüyü ilə bağlıdır. Yəni siz deyirsiniz ki, bakalavr tələbəsi eyni anda fərqli 10-15 universitetdə dərs alaraq məzun ola bilər. Məsələn, Harvarddan tarix dərsi almaq, MIT-dən tədarük şəbəkəsi, bir başqa universitetdən bir başqa dərs almaq kimi. Və həmçinin qeyd edirsiniz ki, bir çox insanın MIT-də tədris olunan hər şey öyrənməsinə də ehtiyac yoxdur. Onlar sadəcə bir komponentdə öyrənməklə tədrisi başa vura bilərlər. Sizcə, təhsil müəssisələri bu reallığa nə dərəcədə hazırdır? Professor Aqarval, one of your very interesting statements is the possibility of getting a bachelor's degree from different universities. You say that a bachelor's student can graduate from different 10 or 15 universities at the same time by taking lessons. For instance, a history lesson from Harvard, and then a supply network from MIT, and another discipline lesson from another university. You also say that many people do not need to learn everything that is taught in the MBA. It is enough just to learn one component, one discipline. So to what extent do you think educational institutions are ready for this reality? By the way, I discovered one more word of Azerbaijani, dunya. Dunya is also common in Hindi and Azerbaijan. So I'm finding this very interesting. Your question about how to get a degree in the future from multiple universities. Today you go to one university, you learn and you get a degree from there. And you can only learn what is taught by that university and by those professors. On the other hand, if you look at how you live your life, when you live your life, you don't go only to one shop. You go to different shops. You might go to one shop to buy a pair of sunglasses. You may go to another shop to buy some food. You may go to a third shop to get some clothes. So in our lives, we're very used to acquiring what we need from many places, and we get it's the best experience and the best quality by doing that. Similarly, in education, my dream is this model of what I call modular stackable education. On edX, we have a product called micro bachelors at the bachelor's level and micro masters at the master's level. Micro masters are about 25% of a master's degree. And what you can do is that you can take a micro master's from one university. So for example, you can complete a micro master's in marketing analytics from Berkeley. And then you can complete the rest of the master's degree from Rochester Institute of Technology. So we have already put in place a model where students can take pieces of the education from multiple universities and ultimately get a full degree. I believe this kind of modular, stackable approach, it's almost like building a huge tower with bricks. You build a tower with bricks, bricks upon bricks. And similarly, I think we can build an education using these modular bricks, where each brick might be able to come from a different university. So you could learn Hindi, for example, while you're in Azerbaijan, from some of the best teachers in India. An Indian student might be able to learn history from great teachers in Azerbaijan. And I think this kind of worldwide mixing and synthesizing education is not just good for quality and increasing access, but I think it will bring our whole world together as well. It will create better understanding among all of us as we understand each other's cultures and we learn from each other. Sizi dinlədikcə özüm üçün yeni kəşflər edirəm. Bu dəfə növbəti kəşf etdiyim Azərbaycan kəlməsi, ki o Hind dilində də var, dünya kəlməsidir. Qulaq asanda görürəm ki, siz də dünya kəlməsini istifadə edirsiniz. O da eyni anlam kəsb edir Hind dilində. Qaydaq suala. Sualla bağlı deyə bilərəm ki, burada hansı fəlsəfə, hansı yanaşmadır? Yəni, biz adət etmişik ki, bir universitetdə, bir təhsil ocağında 4 il oxuyuruq, 4 il təhsil alırıq, öyrənirik, sonra müəyyən bir dərəcə alırıq, məzun oluruq və bizə eyni professorlar, eyni müəllim heyəti dərs deyir, eyni fənlər üzrə. Halbuki bizim gündəlik həyatda, yaşadığımız müasir dünyada biz mağazaya gedərkən müxtəlif mağazalara üst tuturuq. Günəş eynəyini almaq üçün bir mağazaya, geyim almaq üçün digər mağazaya, qida almaq üçün
başqa mağazaya. Yəni biz gündəlik həyatımızda bununla həm ehtiyaclarımızı müxtəlif şəkildə qarşılayırıq, həm də ki keyfiyyətli şəkildə istədiklərimizi əldə edirik. Mənim arzum, mənim xülyam odur ki, məhz bu şəkildə təhsil də təmin olunsun. Yəni mən buna bir növ imkanları geniş olan, yəni sanki siz hansısa mal və xidmətlərdən özünüzə bir ehtiyat ambar yaradırsınız və bu təhsil də eyni şəkildə, o təhsildə fənlər, biliklər, siz onları ehtiyatını yaradırsınız. Müxtəlif modullu təhsil ehtiyatı yaradırsınız özünüz üçün. Bizdə misal üçün MIT-də bu var. Bizdə var mikro bachelor, mikro bakalavr, var mikro master, mikro master dərəcəsi. Və mikro master dərəcəsi adi magistr, yəni biz ona magistr deyirik. Magistr dərəcəsinin 25%-ni təşkildir. Təsəvvür edin, artıq magistr dərəcəsinin 25%-i bizdə mikro magistr dərəcələridir. Yəni siz Berkeley-dən deyək ki, marketing analytics, marketing analitikası üzrə ixtisaslaşa bilərsiniz. Sonra gedib Rochester Universitetində, oranın məktəbində təhsilinizi davam etdirə bilərsiniz. Bilirsiniz nəyə bənzədirəm mən bunu? Bir növ yüksək mərtəbəli bir binanın tikintisinə. Sanki siz bir yüksək mərtəbəli bina tikirsiniz və hər qoyduğunuz kərpiç müxtəlif universitetlərdən götürdüyünüz kərpiçlərdir. Çox modullu bir bina tikirsiniz, belə deyək, göydələn tikirsiniz. Və hər dediyim kimi kərpiç də müxtəlif universitetlərdən əldə etdiyiniz o bilikdir. Niyə də olmasın? Niyə də misal üçün Azərbaycanlı tələbə Hind dilini Hindistan universitetlərində təhsil aparan, mühazirə oxuyan bir professorlardan əldə etməsin və nə üçün də Hindistanlı tələbə tarix haqqında dərsləri Azərbaycan professorlarının, Azərbaycan müəllimlərin dilindən eşitməsini öyrənməsin. Cənab Aqarval, ortaq sözlər tapmışkən, dilimizdəki sözləri kəşf etmişkən, mən də bir söz deyəsən tapmışam. Stara. Deyəsən bu hindi dilində ulduz deməkdir, elədirmi? Speaking about discoveries, Professor Aqarval, and the common features and the common words, I discovered another word in Hindi, which is actually sitara, and that means star. Is that right? Is that correct? Yes, it is. Tara, sitara mean star. Tara, sitara, Hindi dilində ulduz deməkdir. Elə yeri gəlmişkən onu deyim ki, bizim əsas simvolumuz da ulduzdur. Düşünürük ki, təhsilin əsas məqsədi insanın içindəki ulduzu tapmaq və onu daha da parıldatmaqdır. Speaking about Tara and Sitara, Professor Aqarval, this is the main idea, and this is also the logo of our T network, because we strongly believe that the education is about discovering the star inside of the person and making it shine. Cənab Aqarval, sizin proqnozlarınızdan biri də odur ki, 20-30 ildən sonra bakalavr dərəcələri elə də əhəmiyyətli olmayacaq və bakalavr dərəcələri bir tənəzzülə uğrayacaq və işə götürənlər səriştələr axtaracaq. Belə olan halda təhsil müəssisələri gələcəyə uyğunlaşmaq üçün başqa hansı addımlar atmalıdır? Professor Aqarval, one of your forecasts is that in next 2 or 3 decades, in next 20, 30 years, bachelor degree will not be so significant as it is now. Employers will be looking for the competences, for the skills. So having that said, in that case, what steps should educational institutions take to adjust and adapt to the future needs? The education will continue to be very important, but today we have one size fits all. We have a bachelor's degree and everybody gets it. But in the future, some people may want to learn less. Some people may want to learn more. And so I think the way our colleges and universities will have to adapt is to make education more modular and stackable, where imagine if a student could say, look, I want to take about 1 year or 2 years worth of education, and that's enough for me. And they should be able to go and get a job. Today, if you go to college for 4 years and you're a high school student, you go to college, and after 1 year, you go back home and say, I had 1 year of college. What do they call you? They call you a failure. They call you a dropout. Your daddy and your mommy will send you back to college and say, no, don't come home after 1 year.
But I think with education, we need to go to a system where it becomes more modular. Some people may want 1 year, some people may want 3 years, and they want to mix and match and learn more or less, and they want to continue learning for the rest of their lives. So imagine if while you're in high school, you could complete 1 year of college, and then you go to a campus for 2 years to get the campus experience, and then you get a job, and then you continue learning for the rest of your life. Why should we have this 4 years in a piece? Why not make it continuous? And you keep learning in pieces. And as you learn, you get certificates or credentials, and you get jobs, and you get promotions and improvements. And so learning and working should go hand in hand, as opposed to learning and then working. Instead, it should be learning and working should go hand in hand, where you learn and you work, and you learn and you work. And that model, I think, is very important. And we need to move to such a modular system. Universities and colleges can move to that model by allowing students to take smaller chunks of learning and to give them a certificate for a smaller chunk of learning. And the micro-bachelors is one example, where a micro-bachelors is the name of a certificate for a smaller piece of learning, where a student can list many micro-bachelors on their resume rather than just one degree. Bilirsinizmi, mən düşünürəm ki, təhsil gələcəkdə də çox vacib bir sahə olacaqdır və öz aktuallığını itirməyəcəkdir. Sadəcə olaraq bu günlərim gəlin baxaq. Sanki bir vasitə hər şeyi yetir. Yəni, diplom aldınız, bakalavr diplomunu aldınız, bununla da iş bitdi. Yəni, belə bir yanaşma var ki, tək ki oxuyun, təhsil alım, öyrənim, diplomu əldə edim, bununla da iş bitsin. Mənim düşündüyüm odur ki, sizin aldığınız təhsil çox modullu və həmçinin də toplana bilən, yığımcıl olsun. Yəni, onun bir toplanma effekti olsun. Siz bir dəfə gəldiniz, 4 il oxudunuz, təhsil əldə etdiniz, bilik əldə etdiniz, diplom aldınız, bununla bitməməlidir. Öyrənmə həyat boyunca olmalıdır. Və bir şey də deyim, təsəvvür edin, indi bir kurs kimsə, 1 il oxudu tələbə və sonradan çəkildi qırağa. Bu zaman nə deyirlər ona? Deyirlər ki, təhsildən qıraqda qalan və yaxud da ki, təhsilinə xitam verən, uğursuz, müvəffəqiyyətsiz kimi baxırlar və dərhal ana, ata, valideynlər övladlarını həmin o təhsil ocağına qaytarmağa çalışırlar. Mənim təklif etdiyim odur ki, biz təhsili mütləq olaraq hansısa o illərə məhkum etməyək. Təhsil davamlı olsun və işlə, məşğulluqla ayaqlaşsın. Sizin ixtisasınızla ayaqlaşsın. Lazımdır, 2 il oxudunuz. Lazımi bilikləri əldə etdiniz, işləməyə başladınız, praktikada tətbiq etdiniz, gördünüz ki, əlavə biliyə ehtiyac var, yenə də davam edirsiniz, təhsilinizi genişləndirirsiniz. Yəni, burada təhsilin kumulativ effekti olmalıdır və həmçində çox modullu olmalıdır. Siz istədiyiniz zaman təhsilinizi davam etdirmək imkanına sahib olmalısınız. Və universitetlər də buna imkan yaratmalılar. Necə ki, misal üçün biz yaradırıq, o mikro bakalavr dediyimiz bizdə, micro bachelor dediyimiz bir sertifikat var. Orada mikro bakalavr olan şəxslər müxtəlif fənlər üzrə sertifikat əldə edirlər ki, filan kursları dinləyiblər və imtahanlarını veriblər. Və bu mikro bachelor dediyimiz o mikro bakalavr kurslarını sertifikatda qeyd edirik və onlar öz tərcümə hallarında və öz rezümelərində də qeyd edirlər ki, mən müvəffəqiyyətlə filan kursları bitirmişəm. Düşünürəm ki, gələcəkdə təhsildə bu yanaşma tətbiq olunsa çox yaxşı olur. Çox sağ olun, cənab Aqarval. edX-in araşdırma məlumat mübadiləsisi tərəfindən maraqlı bir tədqiqat aparılıb ki, deməli, tələbələr 6 dəqiqədən çox video izləmirlər. Deməli, tədqiqat barəsində qısa bir məlumat versək, 5 milyon video baxış izlənilib və buradan məlum olub ki, tələbələr 6 dəqiqədən çox video izləmir. Elə yeri gəlmişkən, deyəsən sizin özünüz də qeyd etmişsiniz ki, siz özünüz də YouTube videolarını sona qədər izləmirsiniz. Hətta tələbələrin videonu səssiz almaq kimi seçimləri var. Belə bir gerçəklik varkən, dərslər bir çox yerlərdə 40-45 dəqiqə davam edir. Sizcə dərsin müddətini necə tənzimləməliyik? Thank you, Professor. Next question, if I may.
During the analysis of 5 million video viewing sessions conducted by edX Research Data Exchange, it turned out that 6-minute videos were just perfect. That is, students did not watch more than 6 minutes of video. And by the way, you also said that you didn't watch YouTube videos until the end of the video yourself. So even the students have such option as muting the video sound. While this is a reality, lessons last for 40-45 minutes in many places. So how do you think we should adjust the duration of the lesson? You know, that is a very good question where, you know, I like to joke, many of you watch YouTube videos, and how many of you ever watch all the videos to the end? But if you look at our lectures in our classrooms, lectures are sometimes 1 hour long. I have also given lectures that are 90 minutes long. And so 1.5 hour lectures. And so our education system has been continuing exactly as it is for hundreds of years. It has not changed very much. It does not follow scientific principles or does not follow the latest learnings from data. As you pointed out, edX, research done at edX by Philip Guo in 2012 showed that by analyzing 5 million videos, he showed that 6-minute videos were the most engaging. And as the videos grew longer than 6 minutes, the attention of the students went exponentially lower. And so the key question is, how do we make this work in universities? The answer is very simple. I don't believe that you should bring all the students to a classroom and have the professor give a lecture. I think that is an old model. I think what we should do is go for the blended model. In the blended model, students should watch a sequence of videos instead of watching a lecture. Because when they watch a sequence of videos, they can pause the video. They can also mute the professor if they want to. You know, they can fast forward, they can pause, they can mute, they can do all kinds of things. They can watch the video at midnight, in the morning. It is completely flexible. And students love that. You can watch it on a cell phone while you're in the train. You can be very flexible and you can watch the videos. And then when you come to the university for in-person work, maybe you can have discussions, maybe you can have debates. You can use the in-person time for other activities, for answering questions. But using lectures is not a very good way to teach. And instead, having students watch short videos of the professor talking about some idea or showing demonstrations is a much better way to do it. Sizin de qeyd etdiyiniz kimi, həqiqətən də bizim universitetin mərkəzi tərəfindən, tədqiqat mərkəzi tərəfindən 2012-ci ildə 5 milyon video təsvirlərin təhlil olunması onu göstərdi ki, 6 dəqiqə, yəni videoların davamiyyətinin 6 dəqiqəsi, videolar 6 dəqiqə olduğu zaman tələbələrin və onları seyr edənlərin diqqəti videolarda olur. Amma hər dəfə bu müddət 6 dəqiqəni aşandan sonra, 6 dəqiqədən çox olduğu zaman artıq tələbələrin diqqəti yayınır. Və bu çox yaxşı sualdır, yeri gəlmişkən. Mən bu sualla bağlı zarafat etməyi də xoşlayıram. Bəzi insanlara deyirəm, bax, siz YouTube-da videoya baxırsınız. Kim, yəni səmimi deyin, əlinizi ürəyinizi qoyub tam səmimiyyətlə deyin, kim sona qədər bu videoları həqiqətən də baxır? Amma mən sizə deyim ki, mühazirələr 1 saat. Mənim misal üçün oxuduğum mühazirələr var ki, saat yarım davam edir. 1 saat, saat yarım hamı dinləyir, hamı baxır diqqətlə. Yəni, bax, belə bir müqayisə də var. Mən şəxsən düşünürəm ki, təhsil sistemi əsrlərdir, yüzilliklər boyunca dəyişməz olaraq, yəni təqribən dəyişməz olaraq qalır. Yeni hansısa elmi nailiyyətlər, kəşflər, ixtiralar təhsil prosesinə böyük bir dəyişiklik gətirməmişdir. Yəni, təhsil prosesi dəyişməz olaraq qalır. Amma mən şəxsən çox istərdim ki, bu blended dediyimin, yəni o qarışıq tipli təhsil yanaşmasından istifadə olunsun. Yəni, tələbələrə imkan verilsin ki, onlar mühazirələri videoda, video təsvir olaraq baxsınlar, seyr etsinlər, izləsinlər. Bu, onlar üçün uyğunluq imkanı verir. Yəni, çeviklik yaradır. İstəyirlər, yəni, bu mühazirələri planşetdə baxa bilərlər, mobil telefonlarında baxa bilərlər,
digər vasitələrdə seyr edə bilərlər, pauzaya qoya bilərlər, dayandıra bilərlər, sonra yenidən baxa bilərlər, nəyisə ötürə, nəyisə çevirə bilərlər. Və sonradan artıq əyani təhsil üçün, fiziki olaraq təhsil üçün universitetə gəlib öyrəndiklərini orada tətbiq də edə bilərlər. Yəni, kollektiv iş də apara bilərlər, laboratoriyada işləyə bilərlər. Yəni, mən daha çox uzun-uzadı mühazirələrdənsə qısa videolar vasitəsilə bu mühazirələrin çatdırmağı tərəfdarlıyım. Ki, dərslər məhz bu qısa video şəklində yazılsın və tələbələrə ötürülsün. Çox sağ olun, cənab Aqarval. Deməli, sizin tədqiqat mərkəzi tərəfindən növbəti bir tədqiqatın nəticələrindən biri də odur ki, deməli, tələbələr əvvəlcə tapşırıqları, deməli, əvvəlcə videoya baxırlar 70%, sonra tapşırıqları həll edirlər. Amma bu sonradan dəyişir. Onlar öncə tapşırıqları cavablandırmağa başlayır və sualın cavabını bilmədikdə videoya baxırlar. Yəni, sanki video yox, tapşırıq onlar üçün daha əhəmiyyətli olur. Biz buradan belə bir nəticəyə gələ bilərik ki, tələbələr videoya baxmaq yerinə bir tapşırığı, problemi həll etməyə üstünlük verir və bundan ilham alırlar. Aktiv öyrənmənin təşkili üçün başqa nələr əlavə etmək olar? Ümumiyyətlə, distant təhsilin daha effektivliyini artırmaq üçün bizə nə tövsiyə edərsiniz? Professor, one of the results of the other research is that at the beginning, 70% of the students, they start learning with a video. They watch the video and they start learning by video. And then they begin to answer the questions first. And only when they do not know the answer to the question, they start watching the video. That is as if the video is less important for them than the task and the exercise itself. Based on that, it looks like students prefer to solve a task, address a problem instead of watching the video, and they get inspired by it. So what else can be added for active learning? How can we, what we can do additionally to make the learning more effective? You know, you quote a great study. This was a study done by MIT researchers on edX, where they found that about 60 to 70% of the students were first trying to solve the problems. And when they couldn't solve the problem, they would then go and watch the video. And so human beings are built that way. We want to solve problems. Many people just don't like to learn for learning's sake. They don't want to go to a lecture. They want to understand, why should I do this? Why is it important? So when you show students a problem first, and that problem motivates some learning, then they are much more comfortable going and learning in order to solve the problem. And so I think this kind of thinking motivates a problem solving, or more a maker model of education, a new model of tehsil or education, as tehsil, as you say, where students want to be learning in the context of application of the learning. So that is very important. There are many such lessons that we can learn. Another example is peer learning, where students want to learn from each other. But in a classroom, when you go to a classroom, the professor will say, don't talk, stop talking. But talking and discussing is very important. And so I think we should encourage people to talk to each other and learn from each other. So that is another big lesson. I think a third big lesson is to give people many chances, to keep trying. In an exam, on a paper exam, you're given one try. You write the answer. If you get it wrong, you get it wrong. But with online learning, we're able to allow a student to give an answer. If it's wrong, they say, why is it wrong? They can go back and think and try it again. Try it again and try it again and try it again. And this approach of learning iteratively by trying multiple times is so important. So these are all the things that we are able to do in online learning that we are finding is important and can influence how we teach better at colleges. Siz çox vacib bir tədqiqatı qeyd etdiniz, sonra istinad etdiniz. MIT-nin bizim təhsil ocağının apardığı bir tədqiqatdır, edX platforması ilə bağlı apardığı bir tədqiqatdır və bu tədqiqat nəticəsində də qeyd etdiyiniz kimi məlum olmuşdur ki, məhz 60-70% tələbələr onlar
dərhal problemi həll etməyə, verilən tapşırığı həll etməyə can atırlar, nəinki videonu seyr etməyə. Bilirsiniz, biz insanın xislətində bu var. Yəni biz insan olaraq çalışırıq ki, problemi həll eləyək. Daha çox dərhal problemi həll etməyə çalışırıq. Və bir çox insanlar öyrənmək xətrinə öyrənmək istəmirlər. Yəni siz onlara deyəndə ki, öyrənmək lazımdır, təhsil almaq lazımdır və bunu yalnız öyrənmək xətrinə etmək lazımdırsa, onlar üçün maraqlı gəlmir. Amma problemi izah edəndə, bunun faydalı cəhətlərini, tərəfini başa salanda insan daha çox təhsilə, öyrənməyə meyilli olur. Ki, siz də o təsir kəlməsini professor Azərbaycanca da qeyd etdi, o kəlməni eşidib və yadında qalmışdı. Və burada ikinci məsələni də qeyd etmək istəyirəm. İngiliscə buna peer learning deyirlər. Yəni, həm yaşıdlar arasında, yəni tələbələr arasında, həmkarlar arasında öyrənmədir. Sinifdə adətən necə olur? Müəllim görəndə ki, tələbələr və şagirdlər bir-birindən danışır, dərhal deyir ki, danışmayın, səs salmayın, mane olursunuz və s. Halbuki, öyrənmənin başlıca üsullarından biri məhz danışmaqdır, müzakirədir, məşvərət etməkdir, təhlil etməkdir. Yəni, ünsiyyət quraraq nəyəsə bilmək olar. Odur ki, bu ikinci element budur, bu çox vacibdir. Yəni, tələbələrə müzakirə aparmaq, diskussiya etmək, refleksiya etmək kimi imkanları təmin etmək lazımdır. Söhbət etsinlər, danışsınlar. Digər bir elementi də, vacib elementi qeyd edim, bu da nəyəsə dəfələrlə cəhd etmək, sınamaqdır. Sistem, ənənəvi sistem necədir? İmtahanı gedirsiniz, imtahanda ya uğur ya da uğursuz olursunuz, ya uğurlu ya müvəffəqiyyətli ya da ki müvəffəqiyyətsiz olursunuz və başqa imkanınız olmur, alternativiniz olmur. Amma bizim sistemdə də, edX-də də bu imkan var. Siz deyək ki, uğursuz oldunuz, siz deyək ki, qoyulan tapşırığı düzgün həll edə bilmədiniz, sizin bir çox imkanlarınız var ki, qayıdıb təhlil edəsiniz, saf-çürük edəsiniz. Götür-qoy edəsiniz ki, nəyi yanlış yazdınız, nəyi doğru yazdınız, yanlışı nə üçün elə yazdınız və bir daha sınayasınız özünüzü, bu imkanda təmin olunur. Yəni, bax, bu məqamların təhsildə olması çox vacib və mühümdür zənnimcə. Çox sağ olun, cənab Aqarval. Bu arada bizim proqramımızın bitməsinə 15 dəqiqə qalıb və son yekun 4 sualı ünvanlamaq istəyirəm icazənizlə. Növbəti sual da elə məsafədən təhsillə əlaqəlidir. Məsafədən təhsildə motivasiya və öyrənənin məsuliyyəti necə artırıla bilər? Bu arada həmkarım Qoşqar müəllim də belə bir sual ünvanlayıb ki, deməli, distant təhsildə qiymətləndirmədə keyfiyyətin təminatı necə nəzərə alına bilər? Necə təşkil edilməlidir? Çox sağ olun. Well, we are slowly approaching the end of the interview, end of the program. There's only 15 minutes left, and last 4 questions, if I may, Professor Aqarval. My first question is about the motivation and incentives. How do we provide the motivation and incentives in learning and education and distant learning as well? And the other question is the guarantors of the quality. What are those kind of, if you like, safeguards of the quality of education? What are the guarantees of the quality in the distant learning, by the way? What are the key measures of the quality that can guarantee the quality in distance education? Thank you. You know, to make students motivated to learn, motivation is very important, first of all, because when a student is motivated, they learn better. There are many methods of providing motivation to students. Within a course, inside the course, providing instant feedback motivates students. When the students go into a course and answer a question, if they get immediate feedback, you got it right. That is very important. That increases motivation. A second is that when students get something, if they pass the course, if they get a certificate, like a micro-bachelor's or micro-master's or a certificate, that motivates students because they can now put that on the resume. They can share it on their social networks, on Facebook and Twitter. They can share it on WhatsApp. And that is very important to students where they can talk about their success. Third, for motivation is that when they learn something, they get some new skills, it can help them with their jobs. We have done studies and surveys of students where we found that people who completed professional certificate programs on our platform, 89% of them reported that they had a career advancement, a pay raise, a new job, or a promotion. So these are all examples of outcomes. By helping students understand the outcomes, the outputs of why they should learn, that motivates them. Very few people are motivated to learn just by itself.
You have to explain why it is important to learn. So these outcomes, like you got something right, you got a certificate, you got a career advancement, these are all very important for motivation. And then for your second question, maybe you should go ahead and translate, and then I'll come back to the second question. Thank you, Professor. Birinci sualla bağlı mən cavab verim, motivasiya ilə bağlı. Mən sizə belə deyim, tələbələri dərhal motivasiya, onları həvəsləndirən birinci məsələ sizin dərhal verdiyiniz reaksiyadır və ya xüsusilə onlarla paylaşdığınız rəydir. Deyək ki, hansısa tapşırığı, çalışmanı etdilər və siz onlara deyirsiniz ki, əla, afərin, həqiqətən də çox doğru əldə etdiniz, əhsən. Yəni, bu kimi əks rabitə dərhal verilən rəy çox vacibdir. Onların motivasiyasını artırır. İkinci, sertifikatlardır, müxtəlif onların əldə etdiyi, yəni istər mikro bakalavr, istər mikro magistr olsun, əldə etdikləri diplom və sertifikatlardır, sənədlərdir. Yəni onların o təhsilini və uğurunu sənədləşdirən məsələlərdir ki, bu sertifikatları, bu diplomları sonra paylaşa bilirlər. Sosial şəbəkələrdə, öz həmyaşıdları arasında, WhatsAppda və digər yerlərdə paylaşırlar. Bu, onlar üçün bir növ özlərini təsdiq sənədləridir. Üçüncü, sizin onlara verdiyiniz biliklərin praktiki cəhətdən zəruriliyi və təsirliyi. Yəni, əgər onlar sizin mühazirə oxuduğunuz, dərs dediyiniz fəndən, dərsdən, praktiki cəhətdən tətbiq edə bilirlərsə o biliyi və bunun nəticəsində onların maaşı artırsa, onların deyək ki, karyera sistemi üzrə irəliləyirlərsə, bu zaman o da böyük bir motivasiyadır. Biz bir tədqiqat aparmışdıq, araşdırma həyata keçirmişdik. Məlum olmuşdu ki, bizim kurslara qatılan tələbələrin 89% sonradan, yəni əldə etdikləri bilik və diplomdan onların işdə müxtəlif nailiyyətləri olmuşdur. Yəni, kiminsə məvacibini qaldırıblar, maaşını artırıblar, kiminsə karyera sistemi üzrə, karyera boyunca qaldırıblar, irəliləyiş olmuşdur. Yəni, bunların olması tələbələri çox həvəsləndirir, motivasiya edir. İndi keçirəm ikinci sualın cavabına. Please, Professor. Aqarval, çox üzr istəyirəm. Elə siz həmin suala bir əlavə də edək icazənizlə və sizin belə bir fikriniz də var ki, 21-ci əsrin yeniliklərini 18-ci əsrin ölçü vahidləri ilə qiymətləndirməməliyik. Yəni, bu baxımdan biz hansı yanaşmalardan qurtulmalıyıq? Çox sağ olun. Professor, many apologies for the intervention, for the interruption. I just decided to link the second question with the next question that I was going to address, and that is the innovations of the 21st century that you said should not be valued with the units of measurement of the 18th century. So what approaches should we get rid of? What are those things that we should get rid of? Speaking about the measurement, assessment, because the innovations of the 21st century should not be valued, should not be measured with the 18th century measurement. Thank you. Yəni, köçürmə hallarının qarşısını biz necə alaq bir sözlə? I mean, how should we actually prevent these tricks of the students when they are copying and pasting the stuff, these sort of illicit practices? You know, there's many examples of 18th century measurements. To me, the biggest problem is that in many countries, the amount of time you spend is counted as part of learning. So for example, you have to spend 6 months in a class. You have to come for 1 hour to a lecture. And sitting and spending that time is one measurement people use. Did you complete the course? Did you complete the lecture? And to me, completion is a 18th century measure. We should look at outcomes. We should look at, can the student apply the knowledge? If a student can complete a course in 1 day, sure, they should be able to complete it in 1 day. Why do we keep them in a class for 6 months? We should look at outcomes. Can they apply the knowledge? Can they answer questions? And there are many ways in online learning where we can prevent cheating. So on edX, for example, for courses that have credit, we have virtual proctoring, where when a student is taking an exam, they're watched by the camera, and AI and machine learning is used to see if they are cutting and pasting or copying, and you can tell that. And so there are ways in which we can prevent cheating, even when you are learning online.
So the most important thing here is not measure how much time someone is taking, but really measure output, measure how much they know and measure how much they can apply. Mən sualı belə cavablandırım dediklərinizlə bağlı olaraq. Həqiqətən də təhsildə indiyə kimi görürsən ki, 18-ci əsrə aid qiymətləndirmələrdən, üsullardan istifadə edirlər. Yəni, baxırsan ki, bəzi dərslər deyək ki, 60 dəqiqə, digərləri 45, elə mühazirələr var 80-90 dəqiqə və bunu əsas götürürlər ki, tələbənin davamiyyəti deyəndə hansı davamlılıqla dərslərə qatılıb, iştirak edib, hansı dərslərdə olub, hansılarında olmayıb və bu tamamilə yəni keçmişdən bir arxaizmdir, yəni keçmişdən qalmış və faydası olmayandır. Biz indi daha çox diqqətimizi biliyə yönəltməliyik. Öyrənənin biliyinə və bu biliyi necə əks etdirir, necə təcəssüm etdirir, onun nəticələri hansıdır və əgər öyrənən tələbə şagird olsun, bir saat ərzində kursu mənimsəyirsə, o biliyi mənimsəyirsə, tamam olsun bir saat. Yəni, əgər o bir saatı o biliyi götürürsə və bunu sübut edir ki, həqiqətən də öyrəndi, olsun bir saat. Yəni, bunu mütləq olaraq uzatmağa ehtiyac yoxdur. O ki, qaldı bu tələbə və şagirdlərin köçürmək və digər tələdduzluqlarına, ələm-qələm də deyirlər buna. Yəni, bunların qarşısını alması üçün bizdə MIT-də xüsusi belə bir virtual izləyici də var. Deyək ki, məsafədə imtahandırsa və yaxud da ki, sinifdə, yəni də virtual xüsusi belə bir izləyicilər var. Tələbələr izləyirlər kameralar vasitəsilə. Digər bir vasitə bizdə xüsusi belə bir maşın var. Tələbələrin verdiyi cavabları köçürmə olub olmadığını yoxlaya bilən xüsusi belə bir aparatdır. Yəni, onların vərəqlərini, suallara olan cavab vərəqlərini həmin bu maşın qiymətləndirir və orada əgər şübhə varsa dərhal onu göstərir köçürmə ilə bağlı. Yəni, bu imkanlar da var. Çox sağ olun, cənab Aqarval və icazənizlə proqramımızın ənənəvi sualını səsləndirmək istəyirəm. Sizcə, təhsildə yeni çağırışları 8 güşəli ulduza bənzətsək, bu çağırışlar nələrdən ibarət olar? Və bir də bizim üçün maraqlıdır ki, bir çox qlobal təşəbbüsün müəllifi olaraq siz startupçılara, uğur qazanmaq istəyənlərə yekun olaraq nə demək istərdiniz? Özümüzü qeyri-müəyyənlik prosesinə necə hazırlayaq? Çox sağ olun. Sonsuz təşəkkür edirik təcrübələrinizi bizimlə paylaşdığınız və qiymətli zamanınızı bizə ayırdığınız üçün. Professor, very last two questions actually, and thank you so much for your patience, for bearing with us, for your insightful responses. So, Professor, as the author of many global initiatives, what would you say to the to the new challenges, let me put it this way, and those who want to succeed in education and in life? And do you think that if we compare the new challenges in education to the 8-pointed star, so what those challenges will be comprised of, what those challenges will consist of? Two questions in one, actually. I think it is a great question, and it goes back to Sitara. As I thought about it, star in India means Atara means star, but Sitara means morning light. So Sitara means light, and star is Tara. And so for the 8-pointed star, that's a beautiful symbol of your network. And I would think that the 8 points of the star relates to 8 facets of what I believe are important challenges and challenges we need to overcome in education. The first one is access. We need to provide education access to everybody. The second is cost. We need to lower the cost of education. The third is time. It takes too long to get a credential. We need to make education modular so people can get credentials and certifications more quickly. Fourth is quality. We need to be improving the quality of our education. And we need to make sure that the kind of education students have is good quality. And as one example, making sure that if it's online learning, you are using something like active learning, not just watching 1-hour videos. Number 5, flexibility. You should be able to learn anytime, anywhere. If you're on a bus, you should be able to watch a video. And so the flexibility can come from online learning.
and we need to provide more flexibility. 6 is skills. People need to learn good skills, and we need to create those skills and teach those skills in online learning. 7th is credentials. People need to get a credential, even if for a small amount of learning. And finally, number 8 is the ultimate outcome, is jobs and being a good citizen in life. So to me, these are the 8-point analogies for the star. Cəfər bəy, yenə də mən o staraya qayıtmaq istəyirəm, Hind dilində stara. Əslində tara ulduz deməkdir Hind dilində. Sitara isə səhər ulduzu, səhər işığı deməkdir. Yəni sit o səhər deməkdir, tara isə ulduzdur. Yəni səhər ulduzu, səhər parıltısı, səhər işığı deməkdir. Çox gözəl simvolunuz var. O 8 güşəli ulduz, T-Network'un 8 güşəli ulduzu, o simvolu çox gözəldir. Əslində 8 güşə, 8 bucaq, 8 tərəf kimi mən deyərdim təhsildə çağırış olaraq. Birinci, başlıca amil bu təhsilin çatımlı olmasıdır. Təhsilin hər kəs üçün çatımlı olması, keyfiyyətli təhsilin. İkinci, təhsilə olan xərclərin azaldılması çox vacibdir ki, çünki biri bir-birindən əlaqəlidir. Təhsilə olan xərclər aşağı olsa, o daha çatımlı olur. Növbəti, vaxtdır. Vaxt çox həddindən artıq çox uzundur. Yəni bir diplomu, bir sertifikatı, bir elmi dərəcəni əldə etmək üçün siz çox vaxt sərf etməli olursunuz. Yəni hamımız vaxtı azaltmaq lazımdır. Bunun ardınca keyfiyyət, təhsilin keyfiyyəti artırılmalıdır. Əvvəl qeyd etdiyim kimi, biri var öyrənmək, biri var aktiv öyrənmək. Yəni təhsil aktiv şəkildə öyrənmə olmalıdır ki, o keyfiyyətli olsun. Növbəti tərəf flexibility, yəni çeviklik, uyğunlaşmaq imkanı, adaptasiya imkanı olmalıdır ki, istənilən yerdə, istənilən zaman siz öyrənə biləsiniz. Deyək ki, avtobusda getdiyiniz, ictimai nəqliyyatda getdiyiniz zaman və ya başqa yerdə sizin öyrənmə imkanınız olsun. Növbəti tərəf təcrübə və səriştələrdir. Biz yeni təcrübələr, yeni səriştələr imkanları yaratmalıyıq tələbələr üçün. Növbəti məsələ sertifikat və diplomlardır. Bunlar mütləq olmalıdır. İstər mikrobakalavr, istər mikromagistr olsun. Oxuduğunuz, öyrəndiyiniz, təhsil aldığınız o ixtisas üzrə sizə bunu təsdiq edən bir sənəd mütləq verilməlidir. Və nəhayət sonuncu, amma əhəmiyyət heç də sonuncu olmayan iş yerləri və ölkənin məsuliyyətli, şuurlu, dərrakəli bir vətəndaşı olmağınızdır ki, siz də dərrakəli bir vətəndaş olasınız, məsuliyyətli bir vətəndaş olasınız və layiqli iş imkanlarından da təmin edilmiş olasınız. Çox təşəkkür edirik, cənab Aqarval. Söhbətimizin xülasəsi olaraq indi ağlıma gələn qısa bir hekayəni yekun olaraq dilə gətirmək istəyirəm, əgər icazə verirsinizsə. Və bizi birləşdirən bir başqa ortaq bir nöqtədə tapmışam, onu demək istəyirəm. Thank you so much, Professor. In the end part of our program and our interview, actually it struck me that there's something else which unites us, the common feature, and I would like to share that along with the story that actually came to my mind just now. Deməli, cənab Aqarval, siz girişdə çox maraqlı bir çağırış etdiniz ki, əslində uğurların başlanğıcı bir uğursuzluqdur. Və bu mənə bu bizim bir ortaq bir nöqtəmizdir. Çünki deməli mən də təhsildə bir çox uğursuzluqlarla üzləşmişəm və mən bu yaxında bir kitab yazmışdım. Yer gəlmişkən o kitab təkər və saat formasında çap olunub. Deməli redaktorumuz Arzu Soltan kitaba bir maraqlı bir atbaşlıq qoymuşdu. O belə bir sual vermişdi. Yol yoxdur. Əslində yox yoldur. Elə bu yerdə kiçik bir hekayəni dilə gətirmək istəyirəm icazənizlə. Deməli, bir gün sinifə gec gələn şagird lövhədə yazılan sualı dəftərinə köçürür. Ertəsi gün cavabı müəllimə təqdim etdikdə müəllimi təəccüblənir və yüksək səslə sən problemi həll etmisən dedikdə elə şagird də təəccüblənir. Məgər həll etməyim lazım deyildimi? Professor taxtaya yazılmış məsələnin ev tapşırığı olmadığını, dünyanın tanınmış riyaziyyatçısının indiyənə qədər həll edə bilmədiyi məşhur məsələ olduğunu deyir. Şagird isə kimsə mənə məsələnin həllinin çətin və imkansız olduğunu desəydi, hər halda mən də cavabı tapmayacaqdım deyir. Əziz yeni çağırışlar, bəlkə əsas çağırışlardan biri çərçivədən kənar düşünməkdir. Bugünkü qonağımız Anant Aqarval kimi. Nə deyirdi cənab Anant Aqarval? İmkansızı hədəfləyin. Elə deyilmi?
Bir daha təşəkkürlər. Növbəti yeni çağırışlarda görüşənədək. Professor Aqarval, you mentioned something at the very beginning of the program that I would like to refer to. You said that the failure is a foundation of many successes. I actually remembered the book that I wrote. I am the author of the book, and I published that book in the form of the Wheel and the Watch. And the editor, Arzu Sultan, she wrote a preface to my work, and she wrote like, if there is an absence of the way, so you see the absence of the way, actually the absence is already a way. So absence itself already is an option. It's already a way. So one day, a student who arrived late to the class, he copied the question and the exercise from the blackboard to his workbook. The next day, when he presented the answer to the teacher was surprised and puzzled. And the student was also surprised when the teacher said out loud that you have solved the problem. Did I not have solved it? The professor says that the issue written on the board is not the homework. It is a popular issue that famous mathematicians of the world have not been able to solve it so far. So if someone told me that the solution of the problem, says the student, was difficult and impossible, I wouldn't have found the answer anyway, he said. So dear new challengers, perhaps one of the main challenges is to think outside of box, just like our today's very valuable and honorable guest, Mr. Anant Aqarval. Thank you so much. See you again. See you. Thank you so much. Thank you. Thank you very much for spending all this time, all this work with me. It has been my pleasure. Mən təşəkkür edirəm ki, bu dəyərli vaxtınızı və bu qədər dəyərli fikirlərinizi mənimlə paylaşdınız. Mənim üçün də böyük şərəf idi. Çox sağ olun. Thanks again. See you. Have a nice day. Bye-bye.